Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Bakı Ağır Cinayetler Məhkəməsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisinin sabiq köməkçisi həbsdə olan Polkovnik Zaur Mirzəyevin cinayət işi üzrə məhkəmə iclası başlayıb. Bir qaz report əsinadən xəbər verir ki, Hakim Məmməd Ələkbərovun sədirliyi ilə qapalı keçirilən prosesdə dövlət ittihamçısı ittiham aktını elan edib. Zaur Mirzəyev elan edilmiş ittiham üzrə özünü təqsirli bilmədiyini deyib. Prosesdə zərər çəkmişlər və şahid qismində dəvət olunan şəxslər də iştirak ediblər. Zərər çəkmiş qadınlardan biri qısa ifadə verib. Məhkəmənin növbəti iclası 2023-cü ilin yanvar ayında keçiriləcək. Qeyd edək ki, Zaur Mirzəyev bu ilin avqustun 17-sində saxlanılıb və məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. O, cinayət məcəlləsinin 156.2.1, 242 və 309.2 maddələri ilə ittiham olunur.